Futbol Press TV siyasi futbol rubrikasını devam elettirir. Solcu futbolcu deyərkən yada düşen ilk 5 addan biri Cristiano Lucarelli. Özünün de dediği kimi, bəzi futbolcular yarım milyona Ferrari alar, ama mən o pula sadece ve sadece Livorno forması almaq istərdim. Livorno'ya, sol qalasına belə bağlıydı bu futbolcu. Bu bağlılıq da səbəbsiz deyildi. Lucarelli balıqçı ailəsində doğulmuşdu. Livorno'da balıqçı zəhmətkeşlərin qurduğu klubdu. 1975-ci ildə anadan olan Lucarelli'nin uşaqlıq arzusu 28 yaşı olarkən gerçəkləşib. 10 il qabaq ki bu seçimi ilə futbolçu bütün solçuların sevimlisinə çevrilir. 2003-2004-cü il mövsümündə İtaliya A seriyasının bombardiri olan Lucarelli'ye Rusiya Zenitindən 3 milyonluq təklif gəlir. Futbolçu ya bu təklifi qəbul edib kariyerasını Rusiyada davam elətdirəcəkdi, ya da Livorno'ya keçib cüzi maaşla oynamalı olacaqdı. Lucarelli ikincini seçir və Livorno'ya uşaqlığının komandasına keçir. Lucarelli'nin uşaqlığı Livorno stadionunda keçib. Futbolçu kluba transfer olunduqdan sonra solçu azarkeşlərə maraqla jest edir. Azarkeş qrupunun yaranma tarixi 1999-cu ilə işarə olaraq 99 nömrəli forma altında çıxış eləməyə başlayır. Gol vurduqdan sonra sol yumruğunu yuxarı qaldıraraq siyasi görüşünü açıq şəkildə ortaya qoyan Lucarelli'yə dəfələrlə İtaliya Futbol Federasiyaları tərəfindən cəza kəsilib. Ancaq futbolçu bu jestini solçu azarkeşlərdən əsla əsirgəmir. İtaliyanın 21 yaşadakı futbolçulardan ibarət yığmasında çıxış eləyərkən maraqlı gol sevinci yaşayıb. Gol vurduqdan sonra formasını qaldıran Lucarelli'nin formasının altında Che Guevara'nın rəsmi diqqət çəkir. O bununla özünü solçu futbolçu kimi təsdiqləmiş olur. Kubada səyahətdə olduğu zamanda Che Guevara'nın qızı ilə görüşdüyü və ona Livorno-Kuba maçının keçirilməsi barədə təklif ünvanladığı bildirilsə də, Lucarelli bunu sonraki müsahibələrində inkar eləyir. Onun haqqında dolaşan əfsanələrdən biri də İtaliya milli komandasından məhz siyasi görüşünə görə imtina eləməsidir ki, Luca bunu da uydurma sayır. Bütün solçular kimi Luca da Berlusconi'ni sevmir. Futboldan kənar işlərlə məşğul olmaq, gələcəkdə solçuların Berlusconisi olmaq istəməzdim. Lucarelli'nin dostları və komanda yoldaşları onun haqqında belə deyirlər. Lucarelli xoş simalı və şən insandır. Ancaq siz onunla komandanın soyunub geyinmə otağında üz-üzə gəlsəz, əsil lider görəcəksiniz. Lucarelli ötən il məşqçi kariyerasına da başlayıb. Kim bilir, bəlkə də gələcəyin Allegrisi məsələ Lucarelli olacaq. My head to my toes.